da bu ne səslərə çıxardırsan? Nö, nö, nö. Bu səsi skoropomis çıxardan da, onun üçün yol açırlar. Sən çıxartdın yolları bağladılar bizim üçün. Ara, kefimdən edirəm. Gəl içəri şeyə başlayalım, gəl bura. Nə çəkin var, gəl içəri. Ay, gəl lön. Ay, getim sən. Gir içəri. Düz deyirəm, bala. Gir içəri. Ara, ağzınla, gəl mən səhə başa salım, mən o... Hala eləmə də onu qılı da. Hala qulaq as də, o keyfimdən eləmirəm ki mən. Mən yazıqam də, yazıq. Yazıq. Hala bildim də, hə. Şirin, mən özüm uzmanam, mütəxəssisəm. Mən bir sən haram qutarmışam? Su şırnaqları üzrə suvarılma mütəxəssisiyəm. Bu deyək, sən zanıçın, mənim prosa pulum yoxdur ki, bir 10-15 man tapam, bir dənə qəşək miqalka alam, qoyam maşının üstünə. Pulum yoxdur. İndi hələlik ağzımla səs çıxadıram, pulum olandan sonra ki, ona edək. Qıdırıram, yaxsıq da, yolunu tapmışsan da. Mən ayrı. Miqalkon yoxdur, ağzınla edirsən. Belə. İçin yoxdur, gecələr özün hürürsən. Nə bilmək, xoruzun yoxdur, səhərlər özün banlayırsan. Nə ayrı, Mayşirin, istəyirəm pul qazanam. Əlimə biraz pul gəlsin. Pul qazanam bilirəm, deyəm, pul qazanam bilirəm. Doğru. Qaçır məndən. Vay vay vay, bəxtin yoxdur da. Amma sən bir sənə mən ömrü bu pul qazanmışam da. Çəyə bilirəm deyə, çəyə bilirəm. Yəni ki, mənə özündən səhv salma. Qılın, mənim vaxtlarım var idi. Buyur. Mən samolotla, Zabrat aeroportunda qoyunları götürürdüm, apab gizlədirdim qəbirsanlıqda. Hələ pilot da mənə deydi ki, gələndə qaynanama kalqotka alarsan. Oysa Mustafa o vaxtı işləri körladı da. Getdi yedi bir dənə başqasının evinə, maşından. Mustafa, polis sat gəldi, alıq qoyunları gördü, apardı ətliyə. Qoy. Alınmadı. Deyəm bir deyəm, yol əhvalatı. Ala, hədə mənim başıma sən nə qədər iş gəlib bu yolda. Ala, oydu bilə, ne? Əhvalatdan. Yol əhvalatı kinosu yoxdur, Azərbaycan kinosu. Sən o danışdı, deyəmə, Mustafa. Diri ay Mustafa, vay Mustafa. Ala, deyən ala, ala, mən bula verəcəm məhkəmə, ala, mənim başıma nə iş gəlir, bunlar görüb sallar o senariyə kinosu içində. Ya, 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 ya. Ala, belə olmaz, eyqılı, belə olmaz. Gözün içinə kimi sən yalan danışsan. O kino deyə. Ala, başıma gəlib, əhvalat. Yo, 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 sən yalan danışsan. Bundan özə neçinci dəfədə sən mənə birinci danışsan? Qoy mən öz başıma gələn danışım, sən mənə dərdimə qulası. Bu... Aysmet klinikasından üzbəyüzdə damda klinika açmamışam bir dəyə. Ala, hə, bir dəyə. Oraya bir xəstə gəlib şirin. Dedim özüm müalicə edərim, dedim dərdin nədir sən? Dedi ki, bırnımda, elə bir ki, çəpərində problem var. Nəfəs ala bilmirəm. Aysa, hə. Mən də belə qaldım, ayala, buyur, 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 nə qayrım, nə qayrım, nə qayrım. Bir dəyə buyur, buyur, tapdım. Dedim ki, şirin, bu öydə... Bu otağın arasını açmırsan, o otağınla bu otağın arasını açmırsan, genişlənir də. Dedim, yəqin bu ölkədə burnunun arasını açım, uzad olsun, yaxşı nəfəs alsın. Şirin, neyse, buradan bu çəpəri götürdüm, tikdim, bir də gördüm, burnu olub bir də deşir. Allah, İndi bu şirin möhkəm nəfəs alır, soğuq da bunu dolur bədənlə, bu xəstələnir. Gəldi mənə nətər bastı döydü şirin, 500 man xeyrim olacaq da ondan da qaldım. Mehbariyə söz vermişdim ki, səhə aparatım kino var, şey, samavar 2, o baxalım, kismət olmadı. Ala samavar yox, avatar 2 ola. Nə ki? Avatar 2, kinonun adı. Samavar 2, avatar 2. Siz bu yaşda, bu kino teatr nədir lan mehbarinlə kino teatr? Nə qayrım, nə tər eləyim, nə qədər nəsildə qov məqrəbədə adam var, hamısı gəlib tökülüb bizə. Sənin canın üçün, mən bu Bakıdakı evim yoxdur, bu Bakıda ev aldı mı? Ala sənə evin səliyanda da öv. Ala bildim də, elə də öyl axı. Mənim öyüm, təz aldığım öy. Elə bil ki, Bakının qutaracağıdır, səliyan əvvəli. Bildin nətər bak, otağın biri düşür, Bakının ərazisinə. O birisi otaq düşür, səliyan ərazisinə. Baba, keçdim, Bakı deyəm, bir deyə belə qədim səliyan deyəm. Önləmə də, səliyan Bakı, səliyan Bakı. Ala bildim, bildim, bildim. Qovumlar gəlib tökülüb öyə, mehbara ilə qardaş, dərtləşə bilmirəm. Gör öydə nə qədər adam var ki, mehbariyə öydə şey deyirəm, uşaqların maması. Uşaqların maması. Sən canı üçün, o olub İniesta, mən olmuşam Xavi, anca paslaşırıq. Paslaşırsın. Mənə var, yetəriyim. Vay, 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 qılı, vay. Qılı, mənə baxın, sən... Biz bura nəyə gəlmişik, biz xəstə yanına gəlmişik, vızıfı gəlmişik, düzdür mürə? Yox, Ayşirin, heç mənə həkim kimi bura buraxan var ki, burada yaxşı həkimlər işləyir. Mənim klinikam o yanda özün görmüşsən də, mənim burada qohumum yatır. Ala, hə, mən deyirəm, sən nə vaxtdan xəstəyə gəlib deyimsin? Şirin, gəldi mənə dedi ki, soğuqlamışam, soğuqlamışam. Mən də bağa qayıtdım ki, yaş dəsmalı götür bız kimi, bız kimi. Qoy başıva. Qoydu başında şirin, bu qulaqlar tutuldu. Ala, yaxı, ala. Hə, oldu yataq xəstəsi. İndi burada yatır, geçəndir, deyəsən düzəlib. İndi əlim ona dəyəm dənə, ağabeyim sən göstərəm şirin. Mənim dərdimi gəl, mənə təzələdim. Şirin, mənim də əlimə 5-10 mart pul gəlsiydi, mehbariyə şey söz vermişəm, kalkulyatorla olan telefon. Ala, hə, yaxşı, ola, yaxşı. Gör, texnika, baxın, telefonda kalkulyator var, təzə çıxıb, təzə çıxıb. Bunda şeydir, şotka ilə. Şak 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 çabarı dede baba. O vaxtdan sonra. Hala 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 belə səndə. Gidə gidə gidə. Gidə gidə. Gidə gidə. Gidə gidə. Gidə gidə. Hər şey yaxşıdır. Sabah səni yola salacaq. Ay. Vey, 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 kimi görürəm, kimi görürəm. Sağ ol, nə gəldi, nə gəldi, nə gəldi. Xoş gəldi, nə gəldi. Bir az 12-ci oturma bir önündə. Sağ ol, ay, nələ. Bu nə geçin, nə geçin, ay, canada.
Bak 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 şey. Bak adam burada uzanmak istiyor. Neyim ki nikamda geçişin üstünde. Ne güne düşmüştü. Rüfet. Özün yeter istersen. Ne kaysın. Gel bu sersin getmiş. Aa bu nedir? Badımcan. Domates, biber, patlıcan. Nedir bir dolma pişireceği burada? Yok dolma yok da. Gel olmaya gör ne dilem. Gör sen ne dilem. Ben hemşeye mığına mübarize parmışam. Hemşeye kimler diyor ki şey hayırlıdır. Meyve. Ben dilem hayır. Tereviz meyveden hayırlıdır. Evet. Otmuşsan beşer adamsın. İstersen terevizi böyle giy ya da istersen şey üç bazı dolmasıyla giy de. Beşer adamsın. Yaxşı bildiğinde dolma bildi. Buna et hanı. Et bunda. Et. Eti ver. Allah'ın eti almışam. Eti ver. Gel kardeş. Eşek. Doldur içine. bu pişi yiyor mu diye? Pişi. Pişi. Ala pişi. Ala pişi sen olan gülme. Pişi yemeği yendi mi? Ala kılı sen mi demedin gelende 100 gram et ha? Ne? Dedim hele bildim pişi için siz. Sen dedim gelin pişi yemeyelim bir defaleyde. Bir de kaç sabah 100 gramsın ona eziyet vermeyeyim ben. Ay at onu. Adam bir abri yiyen seni. Netersin Arifet ne versen. Özü neter istersen. Ay neter istersin. Biraz soyuqlamışam bu apensitim ağrıyır. Apensinlerin? Apensin yok. Sen hiç ekimsin ha? Apensin de apensin de. Apensin de la apensin. Apensin de sarı. Bildim de he apensin. Apensin de sen Maram. Sen ne diyeceksin? Sen kime kim adım koyayım? Yok benim ihtisasım da öyle olabilir bilmerem. Sen ne hekimsin ki? Ben burada yukarı bakıram. O zaman konkret bilinmedi de ne hekimsin de. Mühim bilinmedi. Uzman kulmanın. Kulağı aslı he. Benim ihtisasım bize nedir? Uha korla nos. O nedir? Üçü birinde. Uha korla nos. Nos arası şunu bilmedi. Kulağı aslı gör kardeşim sen nedir? Benim uzman kılman hoca gülkelemiyem. Sen? Gülkelemi. Bu benim Türkiye'de ben ıgdırdı okuyanda benim ellim vardı Dursun hoca. Dursun o koydu memlekemi. Deyir ki gülkeleminin sana bilsen ne kadar hayırı var. O göre benim adımı elençik koydu. Sen canlısın. Ben Dubai'de bir senete meşhur ama Şirin. Dubai'da? He. Sen orada kimi böyle tanıyorsun? Orada ne işin var? Yok. Benim bir yakışsam vardı. Dubai'de. Burada beni dövdü. Video çekti. Ha. Gidip Dubai'de paylaşıp TikTok'ta. 3 milyon promos oturdu. Onlar mı? Promos oturdu. Ben orada meşhurum. Güfer. Böyle bakıram sen yakışsan. Düzelmişsen. Yakışsansa biz gideyim. Aa, ben de bilseydim buramı buraya gelerdim ha. Bu ne diye? Bu ne oyun diye benim başıma ya. Atam bir tane kurban bayağıdan bakıram ben istedim bu sohbete kurs olur. Aa, yok ya, çünkü bu kurs oldu ne oldu ya sen de kurs oldu. Olmaz, kıl onda özüm başlamışsan sohbete özüm de hallede. Ben neydi? Nedir o? Cevap verdi ha? Aa, zeng de öyle budinlikti, budinlik. Budin, bu baktı budinlik ola. O nühün kurumu sanki. Aa, ben tabim bilmende böyle risk gelen vakitleri olur böyle. He. Gelir, harada geldi budinlik kururam. He, orada bir tane meclis yaratırım, meyhana deyirəm. Doğrudan desen. Doğrudan desen. İndi meyhana bakayım bu... Ben de diyebilirim ha meyhana. Sen canı tu, ben öğrenmişim. Bu bilmir. Kim bilmir? Bilmiyor sen meyhana bu benim meyhanamı? Yoo bir sen? Bir defa görmüşem, bir defa görmüşem sizin meyhanı. Merhaba, yık sincarı çalanım var. Öyle. Çağır gelsin. Ya. Çağır gelsin. Meyhana. Sen canı çağır. Diyebilirsem bizimle ha. Yakşı, yakşı. Şimdi görmüşsün. Alo. Sana evi. Alan meyhanı ile alakadar ben gezirem diyar diyar. Meyhanı ile alakadar ben gezirem diyar diyar. Senden bir de karşım var, senden bir de karşım var. Başından danışmayı ke, sandırike, sandırike. Başından danışmayı ke, sandırike, sandırike. Akıllı aradan əkilirsən, ne için dala çəkilirsən? Yavaş yavaş sökülürsən, göstər özü bizi var şikə. Çandırikə, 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 çandırikə. Darıqma. Şirin yoxumdur dost danış, gəl mənlə mühkəm yapış. Bir dənə qız səsilə danış, səsini qoyum bu dinlikə. Səsini qoyum bu dinlikə. Çandırıkə, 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 çandırıkə. Dinləndə. Ah ne derde derman olmuşsan, patoloku kılman olmuşsan. Ne derde derman olmuşsan, patoloku kılman olmuşsan. Ne vaxtdan uzman olmuşsan, ne vaxtdan uzman olmuşsan. Hekimliğe sensen leke, sensen hekim diye leke. Çandırike, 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 çandırike. Sağ
Çandırıca, çandırıca ayrılana. Titrahuta, titrahuta işlara. Bir daha. Bir anda gelsin. Ay kız, ay kız adun ya. Başka şey değil. Nereden geldi? Ah meyhani, ne meyhani? Bir daha sakla geldi. Sakla. Geçti geldi, geldi, geldi. Bir daha. Ay bu ne diye? Bardı önemlisi. Çandırike, çandırike. Bıy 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 çandırike. Bıy çandırike. Ah sen bu dege hülkü derem, ben şirinem bek gederem. Sen bol alıp vererem, bir de lüle bir de çiçe. Bir de lüle bir de çiçe. Çandırike, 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 çandırike. Bir de lüle bir de çiçe. Ay kız, ay kız. Gah oturarım, gah durarım, gah oturarım, gah durarım. Seni ben sözümle yorarım, sana beş tane gol vurarım. Nesik edeceği Hedrik'e, nesik edeceği Hedrik'e. Çandırike, çandırike, Hedrik'e. Hedrik'e, Hedrik'e, Hedrik'e. Ah, sana yüz kutap veririm, sonra durup bir hesap veririm. Sana yüz kutap veririm, sonra durup bir hesap veririm. Sandrika diye. Sakla sen, sakla. Kovidan gelsin, ben seni sakla. Ala beyim başka ritim biri. Ne diye? Bir başka şeydi lan. Diyan. Diyan. Ağır değilsin tut diyeydi. Diye Arapçı gidin lan. Gidin lan, Arapçı gidin. Gelir lan, ben sana neyim? Gidin. Ay can, ay can. Ay Arap bir Dubai, ay Adensi Katar, ay Kristina Nay, ay Ronaldo Dodo, ay Dubai de Dama, Adensi Katar, ay Adensi Dubai, ay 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 ay. Dur, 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 dur. Ne o? Dur, dur, çıkın, çıkın, çıkın oradan. Sen de uzun kirlik on var, neyin sandık lan? Ben bu homum diye önce gelmiştim. Git badım zambır bir ver ve götür, git kirlik onda. Ne kadar istersen meykan olur, dedi. Çık bayra, çık bayra. Sen de uzan da muarize olursan, sen de kabahat. O da meykanı getiriyor.